Orta əsrin sirli və qüdrətli illərini yaşamış, Arran adlanan ölkənin ən görkəmli şəhəri. Böyük İpək yolunun üzərində yerləşən bu qocaman şəhər, dünyanın ən uzaq ölkələrindən qonaqları qəbul edər və məmləkətlərə sovqatlar göndərər. Gəncədə bir günəş doğdu. Bu doğuş ölməz bir dahinin, sönməz bir günəşin Gəncədə dünyaya göz açdığını bütün bəşəriyyətə xəbər verdi. Bu dahi şərq poeziyasının əbədi günəşi Nizami Gəncəvi idi. Nizami yalnız Azərbaycan ədəbiyyatında deyil, bütün dünya ədəbiyyatında müstəsna yer tutan bir şairdir. Onun şeiri həm öz yaratdığı yeni janr, həm də janrı ilə tam ahəngdə olan məzmun və məna, özünə məxsus kəskin ifadə dili, yüksəklikdə uçan geniş təxəyyüllü, parlaq obraz və təşbihlər, həm də təsadüfə yol vermədən hər şeyi dəqiqləşdirib anladan, və tək bir kökə bağlayan qavrayışlı, fəlsəfə ilə eni boyu ölçülməyən ucaman bir əsərdir. Nizamidə şərqin bəlkə də heç bir şairinə nəsib olmayan bir fikir nizamı vardır. Bu nizam, başqa ifadə ilə desək, ahəngdar bir ideologiya və dünya görüşü sistemindən ibarətdir. Bu elə bir sistemdir ki, 870 il bundan əvvəl düşünülmüş olmasına baxmayaraq, yaşadığımız bu günlərdə belə aktual deyiləcək qədər təzə və yenidir. Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində doğulmuşdur. Şairin əsl adı İlyas, atasının adı Yusif idi. Zaman zaman öz dövrünün kamil elm biliklərinə mükəmməl yiyələnən İlyas, özünə nizami təxəllüsü götürərək poeziya aləmində xariqələr yaratmışdır. Nizami sənəti Azərbaycan ictimai bədii fikrinin inkişafında yeni, son dərəcə orijinal bir mərhələ təşkil edir. Nizami əsərləri dünya şeir xəzinəsinin nadir inciləridir. Şairin təlqin etdiyi bəşəri ideyalar, humanist görüşlər, əxlaqi nəticələr xarakterin kamilləşməsinə, bütövləşməsinə kömək edir. Nizami irsinin əzəməti, estetik qüdrəti burada yüksək bədii şəkildə əksini tapmış, həyatı vacib və nəcib arzu və meyillərin parlaq ifadəsidir. Nizami şeiri insanlığa ülvi məhəbbət, zəhmətə hörmət, haqsızlığa barışmaz kin və nifrət, ədalət, xeyrxahlıq, nəsilləri yüksək ideyalar uğrunda mübariziyə, qəhrəmanlığa sövq edir. Bütün xəmsə boyu şairin elm, şeir sənətinin qanunları, musiqi nəzəriyyəsi, Təbiət haqqında böyük filosofların fikirləri ilə səsləşən mühakimələri özünü göstərir. Biz Nizaminin şəxsində yalnız ölməz bir şair deyil, həm də dövrünün dərin zəkalı alimini, mütəfəkkirini görürük. Xəmsə öz bəşəriliyi, tərbiyəviliyi, ibrətamizliyi ilə həmişə hər zaman müasirdir. Şair Xəmsiyə daxil olan ilk poeması, Sirlər xəzinəsini 1174-cü ildə qələmə almış, Fəxrəddin Bəhram Şahə həsr etmişdir. Poemiya 20 ibrətamiz söhbət və 20 hekayə daxildir ki, hər bir hekayə insanı ömrü boyu daxilən təmizlənməyə səsləyir. Zülmü ilə bu dünyanı almaq deyildir mümkün, ancaq ədalətlə alarsan hər bir mülkü. Ədil əqli şad edən muştuluqçudur, inan. Ədlin gücü ölkəni abad edər hər zaman. Nizami üslubuna xas əsas keyfiyyətlərdən biri, lakanizm, kiçik ifadə ilə böyük məzmun vermək
onun sənətinin ecazlarındandır. Şairə görə söz yaradıcısı sözün qədrini bilməli, 100 sözdən birini, lakin ən çox təsir edənini seçməlidir. Sözün çoxsa əksild, biri yüz etmə, yüzü bir et. Az söz söylə ki, işə yarayan olsun. Çünki çox sözdə çox da nöqsan olar. Estetik fikrin gözəllik və qəhrəmanlıq prinsiplərini yaradıcılığında tətbiq edən Nizami, ideal gözəllik, ideal qəhrəmanlıq, ideal məhəbbətin bir sıra əbədi obrazlarını yaratdı. Nizami ömrü boyu yalnız bir qadını, Afaqı sevmiş və sevgisindən ilhamlanaraq lirika dünyasının incilərini yaratmışdır. Şairin istər lirikası, istərsə də xəmsəsi, bütövlükdə ideal insanın daxili və xarici, mənəvi və fiziki, ictimai gözəlliyi və əzəməti haqqında əbədi bir himndir. Xosrov və Şirin poeması 1181-ci ildə Atabəy Məhəmməd Cahan Pəhlivanın xahişi ilə qələm alınmışdır. Bu poema mükəmməl bir eşq dastanıdır. Ağıl, ismət, əxlaq, ədalət ideyaları, məhəbbətin tərbiyə edici gücü, zəhmətə sevgi bu əsərin mahiyyətidir. Vaxtı boş keçirmə, qələm al ələ, zəhmət çək, dünyada bilik kəsb elə. Həqiqi və həyatı zəminə əsaslanan təkamül prosesində tutumundan kənara çıxıb da ülvi, qüdsü cilvədə təzahür etsə də, yenə son məqamda gerçəkliyə qayıdan, məhz bu mərhələdə ümum bəşəri, fəlsəfi-humanist məzmun alan gözəllik və məhəbbət Nizami şeirinin başlıca estetik predmetidir. Şairin ecazkar bir sənətkar qələmi ilə təsvir etdiyi Fərhad, Məcnun kimi ideal aşiq obrazları, yüksək əxlaqi keyfiyyətlərin təcəssümü olan füsünkar qadın portretləri, Şirin, Leyli dünya romantik şeirində həqiqi obraz kəşflər sayılmağa layiqdir. Xəmsənin üçüncü poeması Leyli və Məcnun qədim ərəb məhəbbət əfsanəsi əsasında 1188-ci ildə Şirvan Şah Axistanın sifarişi şairin oğlu Məhəmmədin xahişi ilə qələm alınmışdır. Bu faciəvi məhəbbət incisindən də Nizami insanları sülhə, ədalətə, əməyə, çalışqanlığa, hər işə ağlın gözü ilə baxmağa səsləmişdi. Ucalmaq istəsən bir kəmala çək, kəmala ehtiram göstərər həyat. Yeddi gözəl poemasını Nizami Gəncəvi 1197-ci ildə yazmışdır. Ağıllı və ədalətli şahidiyyası bu əsərin ana xəttini təşkil edir. Dərin elmi, fəlsəfi biliklərə malik dahi şair, əsər boyu məntiqli mühakimələr yürütmüş, nəsihət və öyütlər vermişdir. Sən çalış yaxşıca öyrən dünyanı, bəşəri, bitkini, daşı, heyvanı, qalacaq əbədi nə şey dünyada, öyrən günlərini vermədən bada. Şairin qənaətinə görə hər bir sənət əsəri, eyni zamanda elmin dəxi xəzinəsinə yeni əlavələr etməli, təbiət və cəmiyyət haqqındakı bu və ya digər düzgün elmi baxışlara əsaslanmalıdır. Nizami yaradıcılığında gözəl poetik səhnələr, müəyyən ideyalar və məqsədlərin açılışına kömək edən bədii təsvir silsiləsi ilə yanaşı verilmiş müxtəlif elmi mülahizələr, mühakimələr, fəlsəfi nəticələr oxucunu düşündürür. Diqqətli mütaliyə, şairin əsərlərindən, xüsusən onun dünyasının son, möhtəşəm məhsulu olan İskəndərnamədən, təbiət elmlərinə dair bugün belə öz təravətini, mühümlüyünü qoruyub saxlayan, müasir səviyyə ilə səsləşən neçə-neçə nümunələrin aşkar edilməsinə səbəb ola bilər. Nizami şeiri bu baxımdan, bir çox dəqiq fənlərin Azərbaycanda inkişafı tarixini və bu tarixin qədim mərhələlərinin tədqiqi üçün geniş imkanlar yaradır. İskəndərnamə xəmsiyə daxil olan sonuncu poemadır. Şərəfnamə və İqbalnamə başlıqlı iki hissədən ibarət bu əsəri Nizami Gəncəvi 1203-cü ildə bitirmişdir. Baş qəhrəmanı Makedoniyalı İskəndər olan bu poemanın da əsas ideyası ədalətli hökmdar, qadın zəkasına və hünərinə ehtiram,
ağıl, hikmət və xeyrxahlıqdır. Hər gecə biliyə qapı açmadan, başımı yastığa qoymadım bir an. Hər ağla sığışan hünər bilikdən, bir məna çıxarır mənanı bilən. Qüvvət elimdədir, başqa cür heç kəs, heç kəsə üstünlük eyləyə bilməz. Hər böyük və həqiqi sənətkar kimi Nizami də millilik və vətənsevərlik xüsusiyyətlərini daşımaqla bərabər, yaratdığı ədəbi obrazlarla təlqin etdiyi fikir meydanında milli çərçivədən kənara çıxmışdır. Bütün bəşəriyyətə şamil olan duyğularla həyəcanlanmış, millətlər və ölkələrin fövqündə olduğu kimi, dövrlər və əsrləri yarıb keçən yüksək və dünyaya şamil bir qayğıya cavab verə biləcək sözü tapmağa çalışırdı. Millətlərə yalnız mənəvi avtoritetlə nüfuz etmək, ruhlarını anlayaraq varlıqlarına qarşı ehtiram etmək. Nizami Gəncəvi. Bu şərəfli ad onun dərin mənalı, dəyərli əsərlərində yaşayır və əbədi olaraq yaşayacaq. Şərqin ən nüfuzlu şairləri Əmir Xosrov Dəhləvi, Əbdürrəhman Cami, Əlişir Navai, Nizami yaradıcılığından bəhrələndi. Onun əsərləri dünya xalqları üçün şeir, sənət rəmzi oldu. Bütün dünya onun qəhrəmanlarını eşq, məhəbbət, ədalət və hünər simvolu kimi qəbul etdi. Bugün bizi onun yaşadığı dövrdən 870 il ayırsa da, dahi sənətkarın həmişə müasir irsi onun bizimlə birgə olduğunu ispat edir. Və bundan sonra da gələcək nəsillər bu ölməz sənətkarın yaradıcılığından bəhrələnəcəkdir. Hələ çox-çox əsrlər, qərinələr ötəcək. Nizami yaşayacaq, seviləcək. Nizami dünya şeirinin əbədi ağsaqqallarından biridir. Onun əsərləri dünya şeir gülüstanının həmişə baharıdır. Nizami ölməzdir. Yüz il sonra sorsan bəs o hardadır, hər beyti səslənər, burada, buradadır.